Bilirsiniz ki, Azərbaycan qarşısına 2030-cu ilə qədər qoyuluş gücündə bərpa olunan mənbələrdən istifadə edən stansiyaların 30%-ə çatdırmağı hədəfləyir. Bu istiqamətdə intensiv işlərimiz davam edir və əsas tərəfdaş strateji partnyorlarımızdan biri Mazdar şirkətidir. Onun artıq 230 meqavatlıq elektrik stansiyası Qaradağ ərazisində istismara verilib və sevindirici hal odur ki, bu ayın 26-sı, oktyabrın 26-sı 2 il tamam olacaq və biz onu istismara verəndə gözləntilərimiz o idi ki, ildə yarım milyard kilovat saat elektrik enerjisi alacaq və həqiqətən də yəqin ki, orada 2 ilin tamamında biz 1 milyard kilovat saat elektrik enerjisinin istehsal olunacağının şahidlik eləyəcəyik və ilin sonuna qədər daha bir stansiyamız Akva Power tərəfindən inşa olunan külək elektrik stansiyasının istismara verilməsi gözlənilir. Yəqin ki, regionlara səfər edəndə bütün yollardan o Bəlxız, Abşeron, o turbinlər görsənir. Abşeron tərəfi artıq tam şəkildə bütün test rejimlərindən uğurla keçib və nominal gücə çıxıb. Xızı tərəfində də biz belə planlaşdırırıq ki, ayın sonuna qədər bu məsələlər yekunlaşacaq və stansiya demək olar ki, istismara verilmək üçün tam hazır vəziyyətə gələcəkdir.